Salam dostlar. Xoş gəlmisiniz. Sizə bir balaca zəhmət verəcəm. Film başlayanda telefonu kənara qoyun. Bilirəm, asan deyil. Axı Narın turbo paketlərində megabayt bitdikdə internet pulsuz olur. Əminəm ki, film xoşunuza gələcək. Onda yükləyib yenə baxa bilərsiniz. Çünki bu paketlərdə gecələr internet pulsuz, üstəlik limitsizdir. Limit demişkən, mənim vaxtım limitlidir. Gedim. Sizə isə xoş seyirlər.